Türkiye'nin CNN Türk kanalının hərbi müxbiri Fulya Öztürk müsahibə verib. Fulya Öztürk Azərbaycanda Tahir Tahiroviç'in rejissorluğu ilə Fulya filminə çəkilməsindən, Şuşaya səfərindən danışıb. Azərbaycanlıları çox sevdiyini bildirən Fulya Öztürk, Azərbaycanlı bəylə ailə qurarsınız mı sualına da cavab verib. Bilmirəm ki, belə şeylər qismətdir deyərək, belə mövzulardan uzaq olduğunu və özünü sadəcə işə həsr etdiyini qeyd edib. Fulya xanım həmçinin Azərbaycan dilində hamınızı öpürəm, hamınızı sevirəm deyərək Azərbaycan xalqına səslənib.